3 manata nə ala bilərsiz? Belə bir dönər ayran, yoxsa mərcə şorbası? Gəlin sizlərə 3 manatla belə gözəl bir şam yeməyi hazırlayaq. Bunun üçün mən Araz marketdə bu cür çabaq balqları satılır 2 manat 40 qəpiyə. Ondan 3 manatlıq aldım. 2 kilo 200 qram edir. Yaxşıcı üçün təmizlədim, yudum, daha sonra isə filesin çıxartdım. Filesin çıxardılma qaydasını videoda görürsünüz. Bu sadəcə olaraq orta sümüyü, qabırğalar və qəssəmələr çıxardılır. İçərisində olan çox xırda sümükləri çıxartmırıq. Arada kanalıma baxanda kirəşirəm ki, insanlar deyəcək ki, ay bala, sizin evdə ət bişmir. Haçan baxırsan, ya toyuq, ya balıq. Bu ikisindən savay bir şey yemirsiz. Vallah yemirik. Bizdə ən çox sevilən şeydi balıq, ikinci növbədə də toyuq. Əsasən də xırda balıqlar. İri balıqlar tikə ət kimi olur, uşaqlar da sevmirlər, yalandan qalır yerdə. Bu cür xırda çox sümüklü balıqlar isə ancaq kotlet etmək olur. Başqa cür bişirəndə o xırda sümükləri təmizləmək olunmur. Məncə ən dadlısı da elə kotletidir. Çünki xırda sümükləri də içərisində həll olur və yediğiniz zaman o sümükdə olan fosfordu, omega-dı onlar da qəbul etmiş olursuz. Gördüyünüz kimi balığımızın filesini çıxartdıq, amma sümüyünü atmırıq. Söhbət burada iri orta sümüyündən gedir və balığımızı çəkmək istəyirəm mən sizə. Balığımız təmiz filesi 563 qramdır. Sümüyü isə 210 qram təxmini bir şeydir. Sümüyü də deyincə atmırıq, çünki axırda şorba hazırlayacağıq. Kotletimizi hazırlamaq üçün ilk öncə balığımızın filesini və soğanımızı ət çəkən maşından keçirəcəyik. Ən birinci mən soğanı ət çəkən maşından keçirdirəm və belə bir setka qabının üzərinə ki, artıq suyun axmağı rahat olsun. Daha sonra isə balığımızı ət çəkən maşından keçiririk. Qeyd etdim ki, balığı düz 3 dəfəm keçirdəcəyik maşından ki, içində heç bir sümüyü hiss olunmasın. Balığımızı 3 dəfəm çəkdikdən sonra tam hazır olur. Onun içərisində heç bir sümüyü hiss olunmur. Daha sonra bir ədəd kiçik kökə ət çəkən maşından balığımızın üzərinə keçiririk. Bir ədəd orta ölçülü kartopu ət çəkən maşından gördüyünüz kimi setkanın üzərinə keçiririk. Soğan kimi bunun da suyunu sıxacağıq. Göy olaraq mən cəfəri və şüyütdən istifadə etdim. Bunları da xırda-xırda doğrayırıq. Və növbə bütün bu ərzaqları qarışdırmağa gəldim. Qarışdırarkən üzərinə bir ədəd yumurta, duz və istiot əlavə etməyi də unutmayın. Və buradan bunu da demək istəyirəm ki, bəzən videolarımın altında yorumlarda e, mənim istətdiyim bəzi sözlərin səf olduğu, vurgunu səhv vurğuladığım, c, ç, nəsə bu cür səhflər olduğunu deyirlər. Qeyd etmək istəyirəm ki, mən burada heç kimə dil haqqında nəsə öyrətmirəm ki, mənim hansızsa bir hərfim səfim və yaxud da sözü düzgün deməmiş formam burada böyük bir səhvə səbəb olsun. Mən burada sizlərə bildiklərimi paylaşmağa çalışıram. Və on da demək istəyirəm ki, sizin səf dediyinizə biz ləhcə deyirik. Ləhcə isə sadəcə olaraq bizə məxsus olan bir şey deyil. Dünyanın hər bir ölkəsində ləhcə var. Nə isə başınızı çox ağrıtmayım, keçək yeməyimizə. Kotletimizin ətin hazırlanıb soyuducuya qoyuruq. Az əvvəl təmizlədiyimiz sümüklərin üzərinə su əlavə edib qazda bişiririk. Və qeyd etdim ki, mən bunu van hotda uzun müddət bişirirəm, ən azı 1 saat yarım, 2 saat bişirirəm ki, sümüyün bütün vitaminləri suya çıxsın. Həlbəttə ilk qaynayan zaman kəfini yığmağı da unutmayaq. Qaynayan sümüklərimizi sudan çıxardırıq. Daha sonra isə suyunu xırda gözlü süzgəcdən də keçiririk ki, içində heç bir xırda sümük qalmasın. Gördüyünüz kimi çox gözəl bulyon alınıb. Əgər bunu az qaynatsaydıq, bulyonun rəngi belə olmazdı. Qazanımıza ilk əvvəl yağ əlavə edirik. Mən zeytun yağından istifadə edirəm. Daha sonra xırda doğradığımız soğanları əlavə edib qovururuq. Qovrulan soğanlarımızın üzerine yerökökünü əlavə edirik. Biraz qarışdırdıqdan sonra üzərinə bir qaşıq tomat pastası əlavə edirik. Tomat pastasından iyi iz çıxana qədər qovururuq. Kartofun da vurduqdan sonra balıq suyumuzu üzərinə əlavə edirik. Əgər balığımızın suyu azdırsa, biraz daha çaydanlıqdan qaynamış su əlavə edə bilərik. Duzunu, istiotunu da vurub bişməyin gözləyirik. Bu bişənə qədər keçək kotletlərimizə. Kotletimiz üçün tavaya yağ əlavə edib yaxşıca isinməyin gözləyirik. Gördüyünüz kimi balığımıza kotlet formasını verib tavaya düzürük. Daha sonra tavanın qapağını bağlayıb vam xodda bişiririk. Bir üzü bişdikdən sonra digər üzünə çevirirəm. Hər iki üzü çox gözəl qızarır. Bişən kotletlərimizi mən kənarda qazana yığıram və üzərinə doğradığım cəfəri ilə soğan qarışımından səpirəm. Daha sonra qaynağın şorbamızın içərisinə xırda makaronları əlavə edirəm. Məndə uşaqlar hərflili makaronlardan çox sevir. Ona görə bu gördüyünüz xırda hərflər və rəqəm formasında olan makaronlardan istifadə edəcəyəm. Bir şey də sizə göstərmək istədim ki, bax gördünüz ki, birinci reis kotlet bişirdikdən sonra tavan içi bucayınə qara olur. Nə hər dəfə yağı tullayıb tavanı yumaq alınmır. Ona görə əgər bu cür Tefal tavadısam Taxta qaşıqlı, qeyd edim, yenə taxta qaşıq. Plastik qaşıqlarda, silikon qaşıqlarda alınmır. Taxta qaşıqla bu formada içərisinin qaralarını təmizləyə bilərsiz. Mən daha sonra bir dəfəm də təmizləyib, geri qalan kotletlərimizi hazırlayırıq. Gördüyünüz kimi bütün kotletlər hazırdır. 11 ədəd iri ölçülü kotlet alındı. Hə, növbə gəlib çatdı, ən sevdiyim hissə, yəni yeməyin dadına baxmağa. Şorba gördünüz kimi həm forması, həm dadı çox gözəldir. Fikirləşdiyiniz kimi qatı balıq iyi vermir. Bəlkə də uzun müddət qaynadığındandır. Çox ləzzətli şorbadır. Və kotletlərimiz, kotletlərimiz olduqca yumşaq və sulu kotletlərdir. İçərisi qatı yən quru deyil. Mən yanına nar şarab və tomat sosu qoydum, çünki hər kisi ilə də yeyirəm, ikisi ilə də dadlı olur. Və əgər videomı bura qədər izləyib videomı bəyəndinizsə, like atmağı kanalıma abunə olub mənə dəstək verməyi isə unutmayın. Hazırlayıb yeyəcək olan hər bir kəsə indidən naş olsun. Növbəti ekonomik reseptlərdə görüşərik. Hələlik.